Sana mektup yazacağım. İstesen de, istemesen de, okusan da, okumasan da, nihayet ki yazacağım sana. Yazacağım. Aydan, günden, havadan, sudan, kohundan, konşudan, eslinde her şeyden, bəxtimə düşen acı paydan, yazacağım sana. Deyirlər ki, köhnə dostlarımızdan birinin ad gününü qeyd etmişsiniz. Yeməmişsən, içməmişsən, deməmişsən, gülməmişsən. Baxışlarım zillənibmiş hey qapıya. Deyirlər ki, saçlarına dən düşübdü. Niyə görən həmişə gülən gözlərinə qəm düşübdü. Deyirlər ki, üzüyünü taxmamısan. Telefonuna ondan gələn zənglərə də baxmamısan. Əslində çox şey deyirlər. Sevənləri ayırmazlar deyirdilər. Düz çıxmadı. Gör nə qədər qoşa gəzdik. Adımıza nəcəb söz çıxmadı. Sizin sinif otağının pəncərəsi, pərdəsi də yadımdadır. Səni mənə qovuşduran zəng səsi də yadımdadır. Yarı yalan, yarı gerçək, ağlımız uşaq ağlıydı. Uşaqlar tək, duyğular da dəcəl idi. Nə gizlədim, birgə keçən günlərimiz gözəl idi. Sənlə keçən günlərimiz maraqlı idi. Sənə məktub yazacağım. Bir Allah, bir sən bilirsən, nələr, nələr yaşamışıq. Bəlkə də biz bir ömürlük xatirələr yaşamışıq. Nəhayət ki, bu məktubu yazacağım sənə. Oxusan da, lap küləyə sovursan da, bu məktubu yazacağım sənə. Yazacağım sənə. Niyə yıxılıram? Deyirəm birdən ayağın harası dəyir? Niyə sənin ayağın dəymir, mənim ayağım dəyir? Niyə? Hə. Nə bilim, yox yıxıladım mən də yıxılıram. Hə, onda özünə deyən ki, mən yıxılmayım, sən də yıxılma. Özün birinci. Doğrudan heç yıxılmısan indi. Mən niyə yıxılıram axı? Mən yıxılmam. Mən yıxılmışam uşaqlar. Yox, mən yıxılmamışam, heç vaxt yıxılmamışam. Hə, yox mən. Bir dəfə yıxılmamışam onda da. Getdim gördüm kənddə uşaqlar çotanın başında dururlar, o birlər minirlər, çotan qalxır başı da. Çotan nədir? Yer səpən, toxum səpən. Toxum səpən. O qalxır, uşaq da ləzzət alır. Mən də şəhərdə yaşayırım, getdim ora.
çıxdım ora uşaqlar qaldıranda baş üstə getdim, qolum sındı. Bir dəfə onda onu mənə bir dərs oldu ki, 100 dəfə öş, bir dəfə pit. Yıxılmaq yoxdur. Tək ki həyatda heç vaxt yıxılmayaq. Sağ ol canım. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Xoş gördük hər birinizi. Bizə baxan, bizi izləyən, bizi hər gün gözləyən hörmətli tamaşaçılarımız, yaxşı ki varmışsınız. Bizim qiymətli, dəyərli, hörmətli, istəkli tamaşaçılarımız. Bu gün də Dünya Çin Təbabəti Konfederasiyasının üzvü, UNESCO, UESCO beynəlxalq təşkilatlarının üzvü, Doktor Seyfəddin Klinikasından, təbii ki, Xətay rayonunda, Həzə Aslanov metrosunun çıxışında yerləşən Doktor Seyfəddin Klinikasının sahibi və dünyanı ildə iki dəfə dövr eləyən, gəzən, dolanan Seyfəddin doktorla bərabərik. Doktor, buyur. Samir bəy, xoş gördük. Mən də çox sevinirəm ki, bu gözəl gündə, bu günəşli gündə, gözəl şəhərimiz Sumqayıtda, hamının sevdiyi Dünya TV-nin tam səhəmi proqramında, Samir Bayramlı'nın verilişindəyəm, proqramındayam və inanıram ki, bu gündə izləyicilərimiz proqramın sonunda mənə zəng eləyəcəklər ki, doktor, nə gözəl proqram oldu. Keçən dəfə hər dəfə zəng eləyirlər ki, bilmədiyi vaxt necə gəldi, getdi. Dəyərli Ramiz müəllim başda olmaqla Dünya TV-nin kollektivini salamlayıram. Xüsusilə də bizim əziyyətimizi çəkən bu gözəl tam səhəmi proqramının kollektivini salamlayıram. Və təbii ki, istedadlı aparıcı, tele aparıcı səhəmi düzəldim. Tele aparıcı. Həm də toylar, çox həm gözəl toylar kralı. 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 Toylar kralı. Bir avur elədi deyim məni. Yox, yox. Toylar kralı. Və gözəl aktyor, gözəl bədii qiraət ustası, musiqisinlə, mahnılarla artıq. Demirəm, mənim xəstələrim deyir, sən Allah doktor, ona deyin, oxusunlar. Arada oxusun. Çox xoşumuza, arada oxusun, yəni xoşumuza gəlir. Yəni, ürəkləri fəth etmək hər kişinin işi deyil, uğurlar dilirəm. Və inaramda bu gün yenə də apardığım proqram insanların ürəyinə yatacaq və yaddaşında qalacaq. Mən də canlı efirə qoşsan, suallar versən, suallarınıza cavab verəcəm, izləyicilərimizə deyirəm. Uğurlu gün arzulayıram, ruzunuz bol, canınız sağ olsun. Baxın, ləzzət alın və sonda fikirlərinizi bildirin. Sonda fikirlərinizi bildirin. O isti münasibətimizi biz burdan narahat olmayır. Efir vasitəsilə ötürəcəyik sizə, daha doğrusu sizlərə. Düzdür, o isti münasibətimiz bizim, baxın, bu isti qaynar otağımızdan. Həqiqətən, adamın otağı isti olanda, evdə də belə deyil. Özə duşdan çıxıb gələn adam üçün çox gözəldir. Belə istim olar ya adam. Dişi dişinə dəyir. Dişi şahı. Soyuqdan istidən nəfər var. Doğrudan, doktor, bir dənə söz deyim. Dünənləri, dedi ki, maşamı saxlamışam bir restoranların birində dostlarımızla çörək yeməyə getmişdik. O qapıdan çıxıb maşına gələnə qədər, ay Allah, əstim, eba dayanmadan belə-belə. Fikirləşdim sizdən bugün soruşum, bəlkə qanazlığım var, ona görə belə əsirəm. Yox. Yoxsa doğrudan hava soyuqdur. Hava da soyuq ola bilər, bəzən yuxusuzluqdan olur, bəzən əsəbə bağlı olur. Əsəbə bağlı da olur. Əsəbə bağlı da olur, ona görə də yəni bir mənalı şəkildə tək qanazlığından, qanazlığından da ola bilər. Ancaq sizdə qanaz olanmaz, maşallah hər gün məclislərin başında yeməyin də ən yaxşı qabağı. Söz altında qalmır da bu kişi. Ad adama deyərim, hər kimsə qanazlığın olur. Deyir qanazlığın ad adamı deyər. Bizim Orxanda da qanazlığı var. Doktor, efir rejissorumuz, işə gələndə özü ilə 1-3 kiloluq banka yemək gətirir. Valla, nə gətirir, gətsin onu halal. O istedadlı bir oğlandır. Çox rahat, çox mədə. Ümumiyyətlə, bu kollektiv gözəldir. Bax, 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 bu gördüyümüz. Mən Allahın dostum, o qədər razıyam. Bax, bunların həm rejissorundan, bəli. Fərqli bir. Elə bilirəm ki, mənim öz evladlarımdır, öz qardaşım uşaqlardır. Allah var eləsin. Bunlar da sizin nəvələriniz, evladlarınız. Ələ də sizin nəvəsi balacadır. Valla, elə düz deyir. Elə bir sənin də nəvələrindir. Elə bir sənin də nədir ki? Burada nə var ki? Boynuma qoyursunuz. Demək, dünənləri bir nəfər məndən soruşur ki, mən tamaşaçılardan gizlin belə şeyim yoxdur. Nəsə, bizə qulluq eləyən bir yaşlı daydaydır. Bələ beləyir, Samir mənim, mən uşaqlıqdan sizi izləyirəm filan bir məkan. Siz neçənci ildəsiniz? Deyirəm ki, filan ildənəm də, deyir, ola bilməz. Deyirəm, ay qardaş, gətirəm şəxsiyyət vəsqəmi görsədim. Deyirəm, yəqin, uşaqlıqdan belə bir şey olmasa, efirlərdə zatdayım. Deyir, yox, mən sizi izləyirəm, yəni, mən yaşlı kişiyəm, nətər ola bilər? Bir idmançı dostumuzu təsdiq edir ki, yox, ola bilməz. İnsan ruhu cavan qalsın, insanın iç dünyası cavan qalsın. Zahir boş söhbətdir.
insanın içine bağlı öyle bir şeydir. Zahir daxile bağlı olan bir şeydir. İnsan onda xoşbəxtdir, onun daxili və xarici gözəlliyi vəhdət təşkil edir. Bir-birini tamamlayır. Yoxsa ola bilərmi içində kin olan insan zahirən gözəl olsun, ola üzündən nur yaxsın, mümkün olan şeydir. Bu da doktordan bir tövsiyədir. Biz belirliyək, tanımadım ya Pırbızı, sizin adını dəyişik. Çevkasını dəyişik. Pırbızları güzətmişsən. Şey deyirik, Tağı Salihoğlu bizim sevimli müğənnimiz buradadır. Onu ifası ilə dəvət eləyək, buyursun. Ana, sen bana layla de, ben yatım ana.
şehir sətrini. Sən tək istəyən yox mənim xətrimi. Mən sənin üçün yazdım şehir sətrini. Bağrına bas məni, duyum ətrini. Sən mənə layla de, mən yatım ana. Bağrına bas məni, duyum ətrini. Sən mənə layla de, mən yatım ana. Ana, sən mənə layla de, mən yatım ana. Üzümde kaldı. Mehmanın şehri sözümde kaldı. Uşaklı dağların düzümde kaldı. Bir damla yaşı üzümde kaldı. Sen bana layla deme. Bir damla yaşı yüzünde kaldı. Sen bana layla deme yatım ana. Sen bana layla deme yatım ana. Ana. Teşekkür ederim Tağım Əlim, çok sağ olun. Reklamlarımızın vaxtı da sizinle hoş gelmişsiniz. Hoş gördük. Ne zaman uzundu bu mahnı? Mesela sizin mahnılarınız keçen defa mənə başka televiziyadan bir dostumuz dedi. Tağım Əlim mahnıları. Bir söz deyim de, onu şairin sözünü kəsib doğramaq olmaz axı. Sonra efirlerde doğruyurlar axı, kəsirlər çıxardılar. Çabak edildi, bu çok dünya yazılmadı. Necə sən, ne var ne yok? Bütün Azərbaycan xalqını ekran karşısında əyləşənləri salam deyirəm. Çox sağ ol, hoş gəlmişsən. Bir verilişdə yenə də ömrümüzün bugün bir anını yaşayırıq, güzel anını yaşayırıq. Sən çox istəyirik hamımız. Sən bizim kollektivimizin doğma simasısan. Evet. Buyur, gəl burada əyləş. Burada. Biz reklamlara ayrılırız. Davam edirik, davam edirik. Əziz tamaşaçılarımız, reklamlarımız bitti. Bu arada hatırladıram ki, Tağı Salihoğlu buradadır və dünyaca məşhur Seyfəddin Əsəd bugün bizə çox faydalı məsləhətləri ilə lazımsız məsləhətlər nəyimizə lazımdır bizim? Lazımlı məsləhətləri ilə doktorumuz burada sizin suallarınızı cavablandıracaq. İnşallah Orxan, bayaq sözümü kəsən reklamına keçdən. Canlı efir də verər. Hə? Orxan canlı efir də qoşar. Hə, efirimizə inşallah izləyicilər də qoşarsan. Bu Orxanın həyəcanı gərginliyi olmayadı da. Vallahi o kadar rahat adamdır. Çok rahattı, çok. Rahat olun. Verişten sonra inşallah onu mükafatlandıracağım. Tağım Əlim, necəsiniz? Ne var, ne yok? Var üstümüzdə mikrofon. Sağ olun, gözəlliyin. Şükür Allah'ın bugününə. Şükür verdiyinə. Nəfəs gedir, gəlir. Yeriyirik, gedirik, gəlirik, baxırıq, görürük, eşidirik. Da bundan gözəl nə ola bilər? Həqiqətən. Sevimli müğənnimiz. Vallahi. Heç vaxt vardı bilə peşində olmadı. Həm peşində olmadı, həm də başdan ayağa müsbət enerjidir. Allahın dostu. Ben aşağıda gördüm, elə bilirəm ki, bu doğma mərzimi görürüm. O qədər pozitiv, yəni müsbət enerjili adam görmək böyük bir xoşbəxtlikdir. Həmişə adamın qabağına. Tağım Əlim həmişə cavan, həmişə yaşar, həmişə sevilən. Çünki insanlar dəyər bilirlər adamı. Baxanda bilirlər ki, bu insan necədir?
Tahir müəllim qiymətli insandır, çox sevimli, sevdiyimiz müəllimimizdir, böyük sənətkar, mən uğurlar diləyirəm. Daha Tahir müəllim, 20-30 il var, yox çox olar, 20 il mən səhnədə yəni. Neçə ildir? 30. Çox olar. Sən də qərib adamsın. Niyə səhnədə olmağı deyirəm? Sən nəyinə lazımdır? 30 deydi dənə, bunun 31-dir yaxşı. Qərib adamsan 30 ildir səhnədəsiniz də, maşallah. Gözlük desin 50. Əvvəl gündən nə cür sizi insanlar görüblərsə doğrudan, heç dəyişirmirsiniz. İnsanın o daxilində paxıllıq olmayanda, insanın daxilində o kin küdrət olmayanda onun iç gözəlliyi üzünə vurur. Deyirlər, fonkis heç qoşa bilməyir. Heç dəyişirmir ya, bu nə yiyir, nə içir. Axırda mənə gözü, doktor, axırda mənə bu gözü gətirəcək. Onun gözü dəyməli olsa Azərbaycanda adam qalmaz, onun gözündə dəymə yoxdur. Yox, yox, özündə yox. Hə, yox, onu demirəm. Onun başqa şeydir, onun azarı. Ona görə deyirəm, kompüter başı var. Bir gözdən, bədnəzərdən, qorun, şəhərdən qorusun hamımızı. Hə, yox, bunu kəs elə, bunun gözü mənə dəysin. Bunun dəyəsi mümkün deyil. Yox, bunu demirəm. Yox, bilirəm. Ancaq, yox, ürəyindən gələndir, o sevgidən gələndir, Stahit ağam əllim. Mən də bilirəm də, uzun müddət xarakterdir. Elə kompüter başı var, vergülü görür, oradan bir mil çəkisin onu görür, duyur. O gözəlliyi sizdə duymasa ömrünə getməz, ancaq axıra kimi gedir. Gedəndə axıra kimi, neçə əldə, 30-dur, yox, bir əldə, 30 il bir gündür. Tamam, doktor, bir izləyicimiz var, telefon xəttində onu qəbul edək. Alo. Alo. Hər vaxtınız xeyr olsun, kimdən danışırıq? Alo. Bəli, kimdən danışırıq? Alo, sənə deyirəm. Alo. Eşidirəm sizi. Eşidirsiniz, bəs danışın da. Eşidirəm, nə Tahir bəy? Buyurun, sözünüzü deyin də, mən də sizi eşidirəm. Eşidirəm, alo. Alo, salamlıyorum hamınızı. Çox sağ olun. Tahir bəy, Tahir bəy, mahnınızı bəyənirəm. Seyfətin həkimlə başqa bir aləmdir. Sağ ol, xanım, təşəkkür edirəm. Tahir bəy, onun belə bir məsəl var. Deyir o hansıydı baxsın ki, hər adam onu geyə bilməz. Nə gözəl. Nə gözəl söz. Ağabəm sıçanlı libasıdır. Onu seyfətin doktor anadan yerdə gətirir onu. Sağ olun. Var olun, təşəkkür edirəm. Hardan zəng edib xanım? Hardan zəng vurmuşsunuz xanım? Özü kimdir? Bakı şəhərindən zəng vurub. Çox minnətdarıq. Vəfadıq. Adınız nə idi xanım? Beymur Vatova. Samir, oğlum, mənim yaxşı agresiyidir, müqamma olsaydı, heç Samir teyfətin doktora uşaqlarını göndərməzdir. Amma yaxşı çoxdur, həvəskar müqamməyə deyə, onun uşaqlarını göndərmişəm, çoxdur da bəyənirdi. Nə gözəl, nə gözəl, Allah var eləsin. Sizin, nə sözümüz varsa yazın, göndərin. Seyfəddin doktorun telefonları bax buradadır. Təşəkkür edirəm. Çox sağ olun, minnətdarım. Böyük rəyiniz var olsun. Yəqin WhatsApp-a sizə səs də göndərim. Hə, ola bilər. Deyir, mən oxuyub göndərmişəm. Valla, elə gözəl. Doktoru yaşadan elə belə şeylərdir. Valla, hə. Belə şeylərdir, belə gözəllərdir. Belə gözəllərdir. Belə gözəllərdir. Adam səhər tezdən yuxudan durur, kimsə ona mahnı oxuyub göndərib. Allah var eləsin. Bir şey, Tahir müəllim, heç sizə mahnı oxuyan olub. Belə mahnı göndərirlər ki, bunu oxu. Yox, yox, bunu oxu yox. Məsələn, sizə mahnı oxuyan olur. Deyirəm, bir yerdə bir vergül var. Oxuyub göndərim, yoxsa necə? Hə, oxuyub göndərim sizə. Yox, göndərim. Olmuyor. Şeir yazan olub heç sizə? O qədər. Şeir, şairlər. Şairlər yazıblar. Bəli. Kim mahnı yazmağa, şairlər göndərir. Şair olmayan da yazıblar. Şair olmayan da yazıblar. Yəni... Mənim mahnılarımı oxuyub göndərən də var ki, gör necə oxumuşam. Hə, nə gözəl. İlə adamlar da var. Tamam, əlim, danışacaq. Əslində, əziz tamaşaçılarımız bu qış fəsli olanda adətən insanın immuniteti bir balaca düşür. Çünki çox insanlar yaydan orqanizmlərinə o deponu yığa bilmirlər. Ki, qışda belə, necə deyim, əhval orqanları yaxşı olsun. Adam var ki, qabalar soyandan başlayır xəstələnməyə. Öskürək, qrip, qızdırma, nə bilim deyir, oynaqlarımda problem yarandı. Bütün nəyi varsa, hamısı üzə çıxar. Hələ get-gedə, hələ indi, ya, belə deyim də, yazdan payızdan çıxırıq. Hələ üzü o tərəfə
Məsəl üçün, martı qədər, bəs nəyə görə deyirlər ki, martı çıxdısa, dərd çıxdı, bu yaşayacaq. Adam var ki, martdan o tərəfə çıxa bilmir. Mən çox müşahidə eləmişəm, amma ki, mart ayında daha çox ölüm itimi olur. Çünki orqanizmdə nə problemlər var, hamısı çıxır ortalığa. Bu şeylərdən danışacağıq, bizim şifahi məlumatımızın da vaxtıdır. Əziz tamaşaçılarımız, bu arada xatırladıram ki, Doktor Seyfəddin klinikası Xətai rayonunda, Həzə Aslanov metrosunun çıxışında yerləşir. Bütün müayinələr, müalicələr, bilirsiniz ki, indirimləndi bu öz yerində, amma təbii üsullarla aparılır. Migren, zob. Xəstəlikləri, migren, zob, ondan sonra saçın tökülməsidir, qut xəstəlikləridir və s. və ilaxırə bu xəstəliklərin hamısı xüsusi məcunlarla, bitkilərdən hazırlanan, məcunlarla, arı məhsulları ilə aradan qalxır. Mütləq gedin, müayinə və müalicə alın. Hə, bu arada mən proqramımızda Milan VIP Hospitala da təşəkkür bildirmək istəyirəm. İnşallah verilişdən sonra mən də ora gələcəm, robot check-up müayinəsinə. Artıq 270 manat deyil, 120 manat oldu. Aqromal Özbəkistan məhsullarına dünən yeni mallar gəldi. Bütün pal-paltarlar çəki ilə satılır. Qış geyimləri, xüsusən, hörmətli bəylər, gedin, peşman olmayacaqsınız. Dəsmallar, yataq üçün pastellər, nə istəyirsinizsə, artıq dünən həm Sumqayıt filialına, həm də Bakı şəhərdəki filiala mallar gətirildi. Senator kombilərindən danışım sizə. Havalar, bax, bu cür soyuqdur. Evinizə kombi lazımdırsa, düşünürsünüz ki, pulumuz yoxdur. Yoxdur, yoxdur da. Pul həm hər şeydir, həm də hər şey deyil. Pulunuz yoxdursa, şəxsiyyət vəsiqəsini qoyun cibinizə, üst tutun, hara, Orxan, bax, bu mağazaya. Nə istəyirsinizsə alın, kombi, radiator, duş kabinalar, rakvinlər, hamam aksesuarları, krantlar, istilik boruları, nə istəyirsiniz? Amma ilkin ödənişi ödəməyəcəksiniz, aylıq sadəcə 40 manat pul ödəyəcəksiniz mağazanın şəxsi kart hesabına, banka filana getməyə ehtiyac yoxdur. Bax, bunu deyirəm, ha. Banka zada getməyəcəksiniz. Elə mağazanın içində hər şey həll olunacaq. Silk plaster da bizdən bərabərdir. Silk plaster sulu aboylardır. Nəm, rütubət bir mənalı olmayacaq evinizdə. Ömürlük bir dəfə evinizin içərisini silk plasterla boyasanız, əlinizi qoyun başınızın dalına. Ömürlük yaşayın orada. Nə nəm olacaq, nə rütubət olacaq. Qışda olur isti, yayda olur sərin. Yəni, bunun xüsusiyyəti belədir. Patron tumları da ölkənin ən dadlı ləzzətli tumlarıdır və Globus Xaricdə Təhsil Şirkətinə də təşəkkürlər. Övladlarımızın xaricdə təhsilini məhz Globus Xaricdə Təhsil Şirkətinə həval edin. Biz Şifa Məlumat blokuna ayrılaq. Daha sonra Tağım əllimin ifası ilə... Yox, hələ Tağım əllimin ifasını saxlayaq. Biraz danışıq, sonra ifanı təqdim edəcəm. İfa təzə olun. İzləyək. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milan VIP Hospitaldır. Milan VIP Hospitalda istənilən xəstəliklərinizi müalicə və müayinə etdirə bilərsiniz. Milan VIP Hospitalında robot test müayinəsi var ki, Azərbaycanda bu test müayinəsinin analoqu yoxdur. Xüsusi sponsorumuz silik plaster maya aboylarıdır. Əgər evlərinizin divarlarında nəm, rütubət varsa, hörmətli bizi izləyən tamaşaçılarımız kağız aboylardan istifadə etməyin. Maya aboylardan istifadə edin. Maya aboylarının da ən mükəmməli silik plasterdir. Aqromal Özbəkistan məhsulları da sponsorlarımız sırasındadır. Ülkəmizdə çəki ilə satıla biləcək yeganə mağazalar şəbəkəsidir ki, siz pal-paltarları ədədlə deyil, çəki ilə tərəzi qoyaraq alırsınız. Növbəti sponsorumuz dadlı ləzzətli Patron Günəbaxan tumlarıdır. Ülkəmizin ən dadlı, ən ləzzətli Günəbaxan tumları Patron Günəbaxan tumlarıdır. Yerli məhsulumuzdur. Tərtər bölgəsində yetişdirilir. Mütləq marketlərə gedəndə Patron alın, Patron dadın. Övladlarınız Azərbaycanda ali məktəbə sənət verib, uğursuz nəticə əldə ediblərsə, buna görə üzülməyin. Globus Xaricdə Təhsil Şirkəti övladlarınızın xarici ölkələrdə təhsilini təşkil edir. Xüsusilə Türkiyədə qiyabi və əyani şəkildə təhsil almaq istəyirsinizsə, əlaqə nömrələrimizi sizə təqdim edirik. Təbii üsullarla müalicə etdirmək istəyirsinizsə, siz başqa yerə yox, Doktor Seyfəddinə müraciət eləməlisiniz. Həzə Aslanov metrosunun çıxışında Xətai rayonunda yerləşir.
Dırnaqdan saça qədər istənilən xəstəlikləri siz sadəcə tam təbii üsullarla müalicə etdirib sağlamlığınıza məhz bizim klinikamızda qovuşa bilərsiniz. Davam edirik, əziz tamaşaçılarımız. Doktor, istəyirəm ki, Mahir, bax, indi təbii ki, birazdan biz bu miqrenlə bağlı çox suallar var. Mən miqrenlə bağlı doktordan müəyyən cavabları eşitmək istəyirəm. Məsələn, zob xəstəlikləri ilə bağlı. Amma, doktor, mən bu qida məsələsinə bağlamaq istəyirəm məsələni ki, qış aydı, niyə biz tez xəstələnirik? Niyə, məsəl üçün, adi yanımızdan bir yeləsən kimi, o dəqiqə xəstəliyimiz üzə çıxır, məsəl üçün, toparlana bilmirik, necə qidalanaq, nə yiyək daha çox, nəyə üstünlük verək? Bu Samir bəy, bu sualı verək. Bu suallar da yazın, mən oxuyuram. Bu sualı verəcəyini mən gözləyirdim. Niyə gözləyirdim, səbəbini sizə deyim. Keçən dəfə xaşı necə yeməli, belə bir sual qoydu. Ha, qardaş, harada paylaşdıqsa sosial şəbəkələrdə elə bir millət xaş arzusundadır. Nə qədər baxış olar, ay Samir bəy, bildin də sən onu. Onu bilməsən, heç bir söhbətdə məni sual verməzdin. Yəni, insanlarımız bəzən görürsünüz ki, düzgün qidalanmırlar. İndi Samir bəy deyir ki, niyə qışda soyuğa həssas olur? Birincisi, soyuq hava rütubət mikrobların, virusların inkişafı üçün şərait yaradır. İkincisi, insanlar təbii ki, yaydakı qədər indi meyvə tərəvəzdən, göyərtdən istifadə edə bilmirlər. Yəni, immunitet müəyyən qədər istəsək də istəməsək də aşağı düşür. Ondan başqa, qar yağana qədər, viruslar məhv olana qədər bu dünyada olan bir prosesdir. Virusların inkişafı sürətlənir, xüsusilə də qrip, hansı ki 420-dən artıq ştampı var. Ona görə də müalicə eləmək olmur. Bilmirsən, hansı növüdür, hansı ştampıdır. Elə onun qripin də hər zaman deyirəm, yeganə müalicəsi 2 saatdan bir buruna soğan suyu tökmək, 2 saatdan bir çay qaşığı bal ağızda sormaq və 3%-li perekslə tez-tez qarqar eləmək, soda və içərisinə də yod əlavə etməklə 5 damcı, 10 damcı qarqar etmək. Bol miqdarda isti moruq mürəbbəsi və yaxud zoğal mürəbbəsi içmək, suluq əngəl və yaxud əvvəlikli isti qəbul etmək, sonra da yorğanı başına çəkirsən, bir vedrə su gedir. Səhərə qrip qala bilməz. Mümkün deyil, ikinci günə qrip keçsin. Yəni, bir gündə sən o virus məsələsini həll edirsən. Elə belə iynə dərmanla qrip virusları ən təhlükəlidir. Saçdan dırnağa qədər zədələmədiyi bir orqan qalmır. Bax, görürsən, bəzən qripdən sonra nə verir? Düz gözdə konjunktivit verir, ürək əzələsində miyokardit verir. Çox, yəni, beyin toxumasında, ondan sonra onurğa beynində zədələmədiyi bir nöqtə qalmır. Bu baxımdan da nə etmək lazımdır? Çalışmaq lazımdır ki, indiki dövrdə də göy-göyərtidən, meyvə tərəvəzdən uzaq durmayasınız. Yəni, hər zaman evdə olsun və qəbul edin. Şükür Allaha, Azərbaycanda alma ən ucuzdur və ingilislərin atalar sözüdür. Gündə bir almayı həkimə getmə. Aha. Həkimə getmə. Ona görə də bol miqdarda göy-göyərtdən, meyvə tərəvəzdən, baldan. Gündə bir almayı həkimə getmə. Yəni, heç vaxt həkimlik işin olmaz. Aha. Həzmi normallaşdırır. Doktor, yatanda yeyək almanı yoxsa ümumiyyətən gün ərzində fərq yoxdur, hansı saatda yeyirsənsə. Bir də bu meyvəni yiyəndə üstündən adam var ki, meyvəni yeyir, dalıncan çay içir. Meyvəni yeyir, dalıncan yemək basır yeyir. Məsələn, meyvəni necə yeməliyik? Bax. Çox sağ ol, hər zaman olduğu kimi, çox məntiqli sualına görə. Meyvə, çay, su, hamısı yeməkdən əvvəl ən azı meyvə tərəvəz 10-15-20 dəqiqə əvvəl yeyilməlidir. 15 dəqiqə yedə qutarmazsan. 10 dəqiqə əvvəl də suyunu içirsən, içərisə bir dilim limon sorur. Və mədə elə bil ananın, insanın mədəsi körpə anasının südünü gözləyən kimi şirə əfraz edir. Ye. Yediyin yemək həzmə gedir. Deməli, birinci su içməli. Birinci, birinci meyvəni tərəvəzi göyərtini yiyirsən. 15 dəqiqəyə qədər. Sonra 10 dəqiqə qalanda və suyunu, çayını nə istəyirsən elə. 10 dəqiqə qalanda bir dilim limon sorursan.
Bu bir dilim limon sənin mədəndə turşuluğu artırır. Deyir, yemək gəlsin, mən onu həzm edim. Hə, yəni, neçə dəqiqə fasilə edib sonra başlayıq yemək yeməyə? 10 dəqiqə. 10 dəqiqə fasilə edib, yəni 10 dəqiqə bəs edilmədi onu həzmləmək üçün. Yox, yox, 10 dəqiqə yeməkdən sonra artıq yeməyə baxır. Qatıq yemirsənsə, yarım saatdan sonra içə bilərsən. Ət yemirsənsə, saat yarım, iki saatdan sonra... Dur, mən başa düşmədim. Sən əvvəlini soruşdun əvvəl. Bax, suyu içirik. Yeməkdən əvvəl. Yeməkdən əvvəl deyirəm də. Su, yəni konkret olaraq sudur, mayidir bunu yeməkdən əvvəl içməliyik. Üstündən nə qədər fasilə keçməlidir ki, biz yemək yeyək? 10 dəqiqədən sonra yemək yeyək. Hə, 10 dəqiqədən sonra yemək yeyə bilərik. Yeməkimiz yeməkdən sonra da yüngül qidalar qatıqdırsa, yarım saatdan, bir saatdan sonra istədiyin yenə meyvəni, tərəvəzi... Yəni aralarında 10-15 dəqiqə fasilə olmalıdır da, belə başa düşdüm. Yox, yeməkdən sonra çox olur. Ət yeməyi isə ət gec həzmə gedir. Aha. Orada artıq bir saat, saat yarım, iki saat gözləməlisən. Amma adam var, məsələn, yemək yer üstündəndir, qoy bir istəkən qatıq. Ona görə də həzmə getmir, ona görə də qatıq köp. Qatıq deməli həzm eləmir, hə? Yox, ona görə də yediyin yemək həzmə getmir. Qatırsan bir-birinə. Və köp əmələ gəlir, qışqırmə əmələ gəlir, tamam. Qaz əmələ gəlir. Bir izləyicimiz var, Qax rayonundan zəng vurubdur. Alo. Bəli. Hər vaxtınız xeyir olsun, xanım. Kimdən danışırıq? Gülbəniz xanımdır. Kim? Qax rayonundan Qax nə gözəl. Necəsiz, nə var, nə yox? Nə var, yaxşı, hər bir sizin dinləyəcək, hər bir dinləyirəm oturub, baxalım. Düz edirsən, havalar. Necəsiz, Sami? Yaxşı. Salam xanım. Əleyküm. Çox sağ ol. Gözəl qaxınıza salamlar. Sağ olun. Çox sağ olun. Var olun. Çox sağ olun. Ay xanım, qaxıllar, Samir bəy, qaxıllar alimdirlər. Bilirsən də bir İlisu kəndindən, İlisu kəndinin nə qədər alim çıxıb. Yəni qaxıllar, o dediyinə deyir ki, mən oxumamışam. Bunların oxumamışı da alimdir. Şikayəti var deyir. Hə, desin. Nə idi şikayətin? Şikayətim odur. Nəzidə, əsəbə görə deyirəm ki, məsvaq tərəfdən, məsvaq tərəfdən yapa bilmirəm. Ağrılarım olur, çox olur. 72 yaşı var, deyir sağ sol. Sağ tərəf üstə yatamırsan, sol tərəf üstə yata bilmirsən, arxası üstə. Arxası üstə yat. Arxası olmuşam, ha. Ona görə sağ ol, sağ ol. Aydındır sualınız. Sualınız aydındır. Bir dəqiqə, xanım özü danışıb, biz eşitmiz. Qoy, bizi rahat eşitsin. Xanım sağ böyrü üstə yata bilmir, sol böyrü üstə yata bilmir. İkinci variant var. Məsləhət görürüm. Yox, iki variant var. Mən üçüncüyü deyəcəm. Üz üstə yatmalıdır. Yox, o əgər arxası üstə yata bilməsə, onda deyərəm ki, ağız üstə yat. Arxası üstə yat. Yəni, onu demədiniz, demək, arxası üstə yata bilərsiniz. Arxası üstə yatmaq daha normaldır. Çünki insanlar bəzən sağ böyrü üstə, sol böyrü üstə yatanda deyir, rəyim sıxılır, ağrı düşür, qaraciyər görürsə müəyyən qədər yerin dəyişir, narahatçılıq yaradır. Ancaq arxası üstə yatmaqdan gözəli yoxdur. Bunu eləyin. Bəzən insanlar yatanda deyir, Samir bəy, balınca deyir, küy məni qoymur yatmağa. Deyirəm, ancaq balıncı barmağınla arxaya elə, qulağın dəyməsin ora. Bir izləyicimiz də mənə dedi ki, doktor, mən biraz dəstualıq eləmişəm. Dedim, əlimi qoyuram, deyir, balışla, qulağımın arasına dəymir. Çətin məsələ, qulaqdakı səsküy. Yox, yox, bu balıncı mən bilirəm də onu. Onun xüsusi balıncı var? Yox, yox, adi balışdır də. Balınca dəyəndə... Yastıq. Yox, yastıq olsun. Ora dəyəndə exo qayıdır, sən onu hiss eləyirsən. Bir də var, boşluğa qoyursan qulağı də. Başın qoyursan, başdan getmir səs, qulaqdan gedir. Acı balıncaq yersə, boşluqda qalır, o gedib hadisə, öz səs qayıtmır, ona görə rahat yuxunu yatırsan. Başa düşdüm. Demək, doktor, bu tərəfin başa saldı. Biz bir də bu qış fəslində havalar belə soyuq olanda hamı bir mənalı şəkildə hücum eləyir balıqlara. Bəli. Hamı deyir, balıq yeyik, qış gəldi, bəli, artıq balıq yeyik, balıq yeyik. Xəngər balıq, xəngər balıq, xaş, xəngər balıq, mövsümü dəyini belə. Bir də daha çox nar şirəsi içirlər. Harada otursam, nar sızaq gətirək. Məsələn, mən qorxuram çox vaxt, içmirəm nar şirəsi. Deyirəm, bəlkə aşırı dərəcədə adamı narat eləyər. Nar aşırı dərəcədə ümumiyyətlə olmaz. Nar çox güclü antioksidantdır. Xərçəngə qarşı dözümlü yaradır. Narın qabığı qurd xəstəliklərində əvəzsizdir. Narın özü, ancaq narın həm də yemək qaydasında bir xüsusiyyəti deyim. Əgər sizdə qəbizliyə meyillik varsa, siz narı şirə şəklində içə bilməzsiniz.
siz onu tumlu qəbul eləməlisiniz. Narı tumunla yeməlisiniz, qəbizlik varsa. Yox, ishala meyillidirsə, onda siz onun şirəsini içməlisiniz ki, qəbizliyə meyillik yaratsın. Və narı, nar elə ölkələr var, orada xoşbəxtlik rəmzidir. Toyu olan bəyə və xanıma nar verirlər, nar hədiyə edirlər ki, xoşbəxt olsunlar. Mən Almaniyada gördüm, Kölündə, elə Eldar qardaşımız da salamlayıram buradan. Getdik demək orada ən qiymətli Azərbaycan narıdır. Və insanlar, mən gördüm ki, orada bir yaşlı adamdır, kişidir, yanında da xanımı. Deyirəm, bunlar neynirlər? Gəlir orada bizim mağazindən nar alırlar. Demək, deyir, hər gün iki nar alırlar. Eşidirsən, birini xanım, birini bəy, alır, kişi alır, aparır, gelir. Bunlarda yarım kilo, bir kilo söhbət. Mən o xeyli mənə təsir elədi həyatımda. Deyir, hər halda o saxlama yeri bizdən daha yaxşı saxlayır. Mən onu aparıb qoyacam soyuducuya, orada xarab olacaq, ya bayırda xarab olacaq. Həmi də biz narın eşqinlə yeriyək, hərəkət eləyik, sağlam qalaq. Gəlirlər hər gün Kölündə olan o Azərbaycanlıların nar mağazinlə, nar alırlar hərəsinə bir dənə. Gedirlər, yiyirlər, hər gün bir nar yiyirlər hərəsi. Yoxsa mən 2-3 narı, doktor, mən 10 narı bir dəfəyə yiyirəm. Evin kisin sən, balinasan, filsən. 10 narı nətər yiyirsən? O mədə bağırsaq neynəsin? O turşuluq neynəsin? Mənim bir dayımın arvadı var. 20 dənə narı yiyirlər. 20 dənə narı yemirlər. Vallahi elə belə pıçılmasın, o dayımın arvadını deyirəm, evdəkiləri böyüdəyimdə. Mən məsələn, oğlum da elədi. 10 dənə üstə onun üstündə nar olur, bir də görəm ki, yiyib, tıqlayıb qabağını qabdır. Mal bunun bir-bir yedə, bu boyda narı birdən yemək olar. Xoşlayırlar narı. Dayın maaşı pulu ilə nara gedəcək, onda başqa şey yapmaq. Dayının pulu nara gedəcək olur. Bu tərəfdən də, məsələn, bir dəfə yenə də o meyvə deyirsiniz, gündə birdən alma. Bir gün var, indi də var, salamlayıram Ağgül xanımı. Salamlayıram. Bir meşok, o balaca un meşoklar olurdu. Onunla bir gözümün qabağında bu xurma var, Karalyok zaten. Onunca soydu, yedi danışa, soydu, yedi. Almayla o ikisin, peçin qırağında oturub. Mən, yəni, doktor, bir dənədən artıq meyvə yiyə bilmərəm. Elə sənin qohumlarına bir nar bağı lazımdır, bir nar, alma bağı lazımdır, bir də karalyok bağı lazımdır. Yox, orqanizm artıq onu qəbul eləmir də, bir dənədən artıq, tağım əlim. Sizə də belə olar məncə, çünki siz həmişə... Tağım əlim, qidalanmasını gözləyən adam. Məsələn, neçədən alma yiyə bilərsən dalbadal? Yox, dalbadal yemərəm, ara verib yiyərəm. Yox, nətər ara verib yiyərəm? Məsələn, birini yiyərəm, fırınaram yarım saatdan sonra, bax, belə ola bilər. Bir dənəsini yiyərsən. Yəni, neçəsini yiyərsən ümumiyyətlə? Nə bilsin, qəyb edəm, onu yoxlayıb, sən deyil. Orqanizmi tanıyırsın. Orqanizmi nətər tanıyır, harada yoxluyur. Tağım əlim, bəlkə də ömründə yoxlamıyor ki, mən görəm bir gündə neçə alma yiyə bilərəm. Elə sual qoymur axı. Olur ki, ürəyim istəyir, məsələn. Kim üçün də yer, nə var yemək? Bir dənə yeyirəm, fırlanıram, əgər yenə də istəyərəm, bir yarım saatdan sonra yemək yiyərəm belə. Dalbadal mən 5 dənə yiyim, o yox. O yoxdur siz, tamam, aydın da. Doktor, keçən dəfə bu xaçla bağlı da danışdınız. Çünki sizi insanlar təbii, hə? Doğrudan trendə dönmüşsünüz. Allahım da olsun. Xoş, bilirəm. 75 min baxış burada bir həftənin içində, keçən həftənin ikinci gün danışmışdım. Bəli. Yəni, 71 min baxış burada, 150 min baxış orada. Xoş məsələsi. Xoş, yeyilməsinin nə kimi xeyri var adama, doktor? Xoş. Və xoş necə yeyilməlidir? Saat neçədə yeyilməlidir? Xoş güclü yeməkdir. Xaş çox böyük enerji potensialı var xaşın və səhər-səhər yeyilməlidir xaş. Səhər gecdən, bax xaş pişirənlər bilir də, yiyənlər də bilir. Onlar gecdən dururlar ki, səhər, görürsən, toy olan yerlərdə, rayonlarda xüsusilə də insana gecdən gedirlər xaşa. Tezdən, çünki xaş axşamdan səhərə qədər qaynayır və ev, orada olan o, evdə olan ətə baxanlar, qulluq eləyənlər, onlar bilirlər ki, yatmayacaqlar. Deyir, necə olmaz, səhər xaşı pişirək, o əziyyətimizin qabanda bir yaxşı xaş vuraq. Xaş yiyək. Xaşı yiyirlər və o xaş da səhər yiyilir və bir gün ərzində saat toxluq verir. Xaş immuniteti qaldırır, xaş sümükləri möhkəmləndirir. Xüsusilə sınıq olan adamlarda, qırıq olan adamlarda çox gözəl effekt verir.
bitişməni yaxşılaşdırır. Ondan başqa da xaşı dediyim kimi heç vaxt bəzi çox az yerlərdə onu sarımsaqlı qatıqla yeyirlər, məsləhət deyil. Əksər yerlərdə sarımsaq suyu və sirkə ilə. Sarımsaq suda əzirlər, suda həll edirlər. Və hansı da məsləhətdir? Sirkə ilə yoxsa sarımsaq? İkisi də, heç bir ziyanı yoxdur. İkisi də fərqli yox. İkisi də bir-birinə sirkə ilə daha dadlı olur elə. Yox, elə sarımsaqla da dadlı olur. İkisi də dad verir. Və orada da o keçən dəfəki anlaşılmazlığa görə deyirəm. Xaş çünki yazırlar, bəzi deyir ki, doktor düz demir, bəzi deyir Samir bəy düz demir. İkimiz də düz deyirik, xaş onun adı baş ayaq deyilirdi. Kəllə paça deyilirdi. Orada bəli, kəllə də var. Paça da ayaqlar da var, ortasında qarın da var. Hamısı bir yerdə. Bu sadə ancaq ayaqlardan eləyənlər var. O elə, o sadə və ən asan yoldur. Çünki iki dırnağı satır, o da tutaq ki, alır 5-10 dırnaq doğrayır ora və orada yəni o dırnaqdır. Bu kəllə, o dediyimiz xaş hər tərəfli indi Tağı müəllim də təcrübəli adamdır. Xaş deyəndə onun hamısı içində gedir. Bəzi adamlar rayona baxar, yerinə baxar. Bəzi yerlərdə tutaq ki, tənbəllikdən o qatmazlar qarını. Hətta qarın deyirəm, bəzi yerlərdə bəzən görürsən hətta bağırsağı da qatırlar. Ancaq əksərən bağırsağı yox, mən qarın. Xaş, yox, qarın. Yox, qarındır, baş dəyaqdır. Ancaq olur tamam, bilmirəm. Yox, çox gözəldir. Qarının öz dadı var. Ayağın öz dadı var və əsas mala yox, qoyun. Qoyun. O daha dadlıdır. Hə, kəlləpaça qoyundan olur deməli. Yox, fərqi yoxdur. Maldan da olur. Maldan da olur. Hamısından olur, ancaq qoyununki Tağı müəllim düz deyir. Daha dadlı. Qoyunu əsas doktor yaxşı bilir, mədə bağırsaqda problem olanlara ki, yaran sağaldır da şirəsi. Vallahi bu da mənim üçün yenilikdir. Mən də bunu bu gün öyrəndim. Onu mütləq xəstəlimdə yoxlayacağım. Ola bilər. Yox, orada bizim kətdə üzr istəyirəm bir xəstə vardı, bağırsaqlı. Ona o vaxtı qoyunun xaşı deyir də. Xaşı baş ayaq kəllə başı. Orada qarın da olur, ələyək olur bir də. Bəli, bəli. O onu soku, o şirəsi bağırsaqdakı yaraları sağaldır. Hə. Yəni canlı üzüz müşahidə edirəm sizə. Yox, deyiblər də qohumu deyib müşahidə edirəm. Həkim bu da bu gün tam. Azərbaycanda onu həkim o dedim ki, bu nədir? Dedi ki, bunu mənə həkim buyurur ki, bağırsaqda olan o problemi. Hər gün adam bir şey öyrənir. Təbii. Bir sujetimiz var, izləyək, sonra davam edəyərik. Özünüzü təqdim edin zəhmət olmasa. Yaqubova Mirvari, Sumqayıtdan gəlmişəm. Nə şikayətlərim var idi? Şikayətlərim təzyiqim. Ayağım yerimirdi, pilləkənə çıxa bilmirdim. Dizlərim dağı vardı. O dərəcəyə qalmışdım ki, əllərimlə ayaqlarımı tutam, qalxam, həkim. Sənə sonsuz təşəkkür eləyirəm. Başqa nə şikayətim var idi? Başqa şikayətim, təzyiqim 200-dən aşağı düşmürdü. Aha. Hər problemim, qollarımda ağrı, ayaqlarımda ağrı, başımda təzyiq, ürəyimdə problem, problemlərim çox. Həkim, sənə sonsuz təşəkkür eləyirəm. Bilirdin bizim yerimizi. Dünya TV kanalında baxdım, sizi izlədim, nömrənizi götürdüm, gəldim. Gəlin Doktor Seyfəddin klinikasına, xeyrin, bəhrəsin görəcəksiniz. Nə malicə saldın? Nə malicə? Zəli, arı, məlhəmlər içdim. Adı nədir? Arı südü, propolis, ondan sonra mumya. Alo, mumya, alo, təbii məlhəmlər içdim, şükür Allaha, heç nədən şikayətim yoxdur, ayaqlarım yaxşıdır, gün axşama qədər ayaq üstə qalıram, heç bir damca ağrım yoxdur, təzyiqim də tam düşüb, çox sağ olsun həkim, sənə sonsuz təşəkkürüm var, Allah səni var eləsin, sənin kimi həkimlərə də canın sağ eləsin. Allah sizə verdiyi ömrü sağ canla versin. Çox sağ ol Mirvari xanım. Mən də sizə təşəkkür edirəm. Mirvari xanımın xoşbəxtliyi həm görürsünüz də nə qədər pozitiv bir xanımdır. Həm də ən böyük xoşbəxtliyi onun gözəl bir gəlini var. Ona bir qızı kimi qızdan yuxarı xidmət edir. Mən həm ona, həm qızına çox sağ ol. Gəlinə təşəkkür edirəm. Və bütün xəstələrimizə belə bir gözəl sağlamlıq arzulayıram. Gəlsin Doktor Seyfəddin klinikasında öz şəfasını tapsın, öz təşəkkürünü eləsin.
sizin şəxsinizə, bütün xəstələrimizə şəfa. Çox sağ ol həkim. Həkim sənə Allah sağ can versin. Sonsuz təşəkkür eləyirəm. Bu ağrıdan, acıdan məni qurtardığın üçün sənə çox təşəkkür eləyirəm. Sağ ol, Mirvar. Sağ ol. Sağ olun. Bəli, bu da bir xəstə razılığı idi. Allah bütün xəstələrimizin şəfasını versin. Amin, heç bir amin. İnsan xəstələnməsin. Amin. Yorğan döşəyə düşməsin. Deyir Allah təala bu əli bu bir sələ möhtac eləməsin. Amin. Arzuluyuram həqiqətən heç bir kəs xəstələnməsin. Tağı müəllim, əslində sizin ifanızı təqdim eləmək istəyirəm. Amma mənim dəyərli dostum, elə sənin də mənim də dostum Firdovsi Məmmədli gitara ifaçısı. Mənə bir SMS yazıb ki, qonaqlarımı salamlayıram Samir. Deyir, Tərtərdən Köçərli kəndindən Xəzəri babaları Qoşqar, Habil, nənəsi xanım, atası Araz, anası Aysel xanım təbrik edirlər. Deməli, Xəzəri babaları Qoşqar, Habil, nənəsi xanım, atası Araz, anası Aysel xanım təbrik edirlər. Mən də təbrik edirəm Xəzəri. Allah saxlasın. Amin. Bu arada da Tərtərdən bizi izləyən hər kəsə salamlar. Tağım əlimdən ifa təqdim edək, daha sonra biz danışacağıq migrenlə. Mən də bir söz deyim, elə o ad gününə söz düşdü. Sabah bizim sonra bir gül balamız var, Şirin Şəkər Arzu xanım. Onu yaşlamam olar, ad günüdür. Babasının adından, nənəsinin adından, atasının anasının, qardaşı İsmailin, bacısı Leylanın adından təbrik eləyirəm. Biz də təbriklərə qoşuluruq. Ömür, can sağlığı arzu eləyirəm. Bir cümlədə mən deyim, gözəl dostumuz Yaqub Mehtoğlu, nəvəsi olu Samir bəy, Şorsuldan Salihan Şorsulu kəndində. Onu da nəvəsini təbrik eləyirəm, gözün aydın olsun deyirəm. Davamı gəlsin, xoşbəxt olsun. Amin. Tağım əlim, buyurun. Buyuraq.
güzel. Teşekkürler Tağı müəllim, Tağı Salih oğlu. Teşekkürler illerin ifaçısı. Mənim bir güzel xalam var, sizin sualını kabul edeceğim. Sinətel müəllimə, ülkenin çok tanınmış ve çok kabiliyyatlı bir coğrafya müəllimi var. Təqavüdə çıxıb. Deyir, Tağı müəllimə baxıram deyir. Elə bildiği bir xeyli deyir, gençliğimi hatırlayacağım. Xeyli ruhum. Allah canı sağ olasın. He, var olun, Allah var olun Tağı müəllim. Tağı müəllim həmişə akbar bir müğənnidir. Mən heç vaxt Tağı müəllimi yaddan çıxmağa qoymuram. Ayda bir dəfə də, iki dəfə də olsa efirimizə çağırıram, deyirəm Tağı müəllim gəlsin. Allah bu arada mən salamlarımı çatdırmaq istəyirəm. Natiq bəyə, Tağı müəllim o da salamlayır sizi də, Seyfəddin doktoru da. Natiq usta, çox maraqlı bir ustadır. Maşınımızda nəsə bir problem olsa mənə deyin, göndərim onun yanına sizi. Dəhşətdir, sənətkardır, əllərinə sağlıq. De gəlsin sualı. Sualım budur ki, bu miqren məsələsi var. Gəl. Bu havalar soyuyub, amma bunun havanın soyuqluğuna, istiliyinə heç bir dəxili yoxdur da. Bunu bilirik. Yayda da bu məsələ ilə narahat olanlar var. Qışda da miqren necə müalicə edirik, doktor? Çox sağ ol. Sualına görə bir azcə düzəliş verməsəm, yəqin xəstələr incəyərlər bizdən. Bunun 365 gün ağrıma ehtimalı var, ancaq soyuqda daha çox ağrı sanırım. Çünki külək dəydi, ondan sonra soyuq oldu. O dəqiqə boyun nahiyyəsindən başlayır, görürsün ağrı gəlir, gözünə vurur bir tərəfindən. Bəzən görürsün, elə daim bir tərəfdə olur, bəzən yerin dəyişir, görürsün arada bir keçir bu biri tərəfə. Və yaxud elə gəh oradan tutur, gəh buradan tutur, bəzən alın nahiyyəsindən tutur, gözünə vurur. Bəzən tək bir gözüm deyir, az qalır çıxsın. Və yaxud da ki, başım deyir, sıxılır, heç ağrısız miqren də var. Və yaxud da ki, deyir, kəskin işığa baxa bilmirəm, kəskin səs eşidə bilmirəm. Musiqiçilərdə daha çox auralı miqren olur. O səs küy daimi bilirsən də, o da bir xəstəlikdir. Keçən kim oraya deyir, səsi qaldır. Nə qədər imkan var, qaldır. Sonra da əziyyət çəkirlər, yata bilmirlər, yuxu pozulur, əsəb pozulur. Miqren xəstəliyinin hər zaman deyir, iynə dərmanla müalicəsi yoxdur yerində. Yoxdur. Və insanlar ağrı kəsicilərlə ağrı kəsiciyi də get-gedə artırır. Bir tablet, iki tablet, beş tablet, sonra qaraciyər, böyrək, ondan sonra ürək, qan, sistem, mədaltı vəzi, dalaq, hamı sıradan çıxır. Çünki nə qədər dərman, bağırsaqlarda da disbakteriyoz yaranır, həzm pozulur. Deyir, mən heç nə yemədən köpürəm, heç nə yemədən qaz əmələ gəlir. Və yaxud da indi bu saat son vaxtları Samir bəy nədir adamlar sualı? Deyir ki, doktor, mən heç eləmirəm, qaşıntı məni öldürür. Qardaş, mən qaşıram, mən yemək də yemirəm, az qalırım ki, mən niyə qaşıram? Qaşıntı məni öldürür. Deyirəm, dərman içirsin, deyir, çox. Deyirəm, nə deyir, birini şəkərə, birini təzyiqə, birini yuxusuzluğa, əsəbə, birini xolesterini qanda düzəltməyə, sair bir-bir ki, birini qan durultmağa. 7-8 dərman içir, bu bədən neynəsin, bu bədən onu təmizləyə bilmir. Ona görə yaranır onda nə? Ona dərman dermatiti. Bəs neynəsin, doktor? Bəs neynəsin, doktor, doğrudan? Yox, mən ayrı şey, neynəsin? Məsələn, bunun birini mən azaldım, ikisini mən azaldım. Operator mı sardadır? Qan duruldusunu içməsin, gəlsin zəli qoyaq. Bir gün qanı durulucu içmək kimi ikinci gün qan qatılaşır. Zəli qoyanda 6 ay minin qanı duru gedir. Deyir, mənə həkimim deyib ki, mən əməliyyat eləyən, ya müalicə eləyən ki, ömrü içməlisən. Ha, qardaş, mən də o sahənin həkimi, mütəxəssisiyəm, özdə neçə əl infarkt şöbədə işləmişəm. Bakın, bu zəli buna təminat verir. Və yaxud da ki, xolesterinə qarşı, qanda o müxtəlif yığıntıların olmamasına görə, orada da genə triqliseridə görə, orada da genə də təbii usullarla, biz məlhəmlərlə onu əmələ gətiririk. İndi ki, və yaxud da zəli, qan təzyiqim düşmür, onda da zəli ilə o effekti alırıq. Və yaxud da ki, oyna ağrılarım var, indi xanım, o xanım ki var idi, Mirvari xanım Samir bəy, o, onlar əslən Qubatlıdandılar. Və çox gözəl bir xanımdır, mütləq bunu qeyd eləməliyəm öz borcumdan çıxmaq üçün. Çox müsbət enerjili və gördüyünüz o ürək sözünü deyirdi. Mən orada xüsusi qeyd elədim ki, mən arzu eləyirəm ki, hamıya Mirvari xanım kimi qaynənə qismət olsun. Ay qardaş, gəlin bunun ayağını tutur, arı vururum. Gəlinə deyir ki, çox götürmə, əlin ağırı düşür. Ay qaynənə, gəlinə deyir ki, əlin ağırı düşür, ay ki.
Belə ana, belə ana əvəzsizdir. Cənnətlikdir. Cənnətlikdir, Allah'ın da olsun. Cənnətlik. Gəlin də, Samir bəy. Bəli. Hamıya qismət olsun, Allah'a and olsun. Ay qardaş, bunun ruhunla belə bir-birinə də yaraşırlar. İkisi də təbii, insan kimi də, gözəl, yaraşırlı, bir-birinə uyğun gəlin. Gəlin də, ay ana, nə bilim, nə oldu, burası belə oldu, deyirəm, ay Allah, belə olsaydı. Analar, qaynənələr gəlini belə sevsəydi, gəlinlər qaynənəni belə sevsəydi, oğul xoşbəxt olardı. Təbii ki, bu oğulun xoşbəxtliyidir, ailənin xoşbəxtliyidir. Nəysə, Sumqayıtda yaşayırlar, özü də Sumqayı sakinləridir. Elə bir daha salamlayıram, xoş sözlərinə görə təşəkkür edirəm və deyirəm, xoşbəxt olun. Yəni, dediyim, nədən gedir insanların bu əsəb gərginliyi, narahatçılığı, dərmanların miqdarının çoxluğu neodermitə gətirir, çıxarır, dərman dermatini. Qaşınma insanları narahat eləyir, həzmini pozur, qəbizlik yaradır və yaxud ishal yaradır, disbakterioz yaradır, köp əmələ gəlir, qaz əmələ gəlir. Və orada da miqrenin müalicəsində də biz insanları, bu adamlar, niyə oradan gəldim, miqrendən gəldim. Bir dərman kəsir, indi üçü kəsmir, beşi kəsmir. Bu ağrı kəsicilər, sənin qara cərin, böyrəyin sıradan çıxardır, qanın tərkibini dəyişir, bağırsaqlarda dediyim kimi disbakterioz əmələ gətirir. Bu baxımdan da Doktor Seyfəddin klinikasında Allah bizim əlimizlə insanların baş ağrısını, dünyanın harasında bizim dilimizi bilən adamlar var, gəlirlər. Müalicəsini alırlar, baş ağrısından azad olurlar. Bu dəqiqə nə qədər adam deyirsən, qoşur deyəcək. İmkan yaransa, qoşur deyəcək ki, mən minlərlə adamlar ilə Sumqayıtın özündən, Azərbaycanın hər yerindən. Amma həkimlərimizin təəssüf ki, əksəriyyəti deyir ki, miqrenin müalicəsi yoxdur. Miqren ümumiyyətcə müalicə olunmayan bir xəstəlikdir. Sadəcə olaraq dərmanla belə deyək də sakitləşdirirlər. Amma Seyfəddin doktor, mən bilirəm ki... Şahidisən, bilirəm ki, şahidisən, minlərlə... Şahidiyəm ki, nə qədər insanlarımız var, doğmalarımızın içərisində də belə xəstəlikdən əziyyət çəkənlər var idi, toparlanıblar indi. Mən məsələn gözümlə görmüşəm deyə, deyirəm ki, ağrımır, deyir, yox, Samir. Əməlləcə gözümə işıq gəlib, əməlləcə rahatlaşmışam, başımın ağrısı dayanmırdı. Zobla olan qohumun da hələ bir. Hə, zobla olan, o maşallah. Demək, tağım əlim, Ağdamdan, Quzanlıdan, elə bu arada Ağdamdan bizi izləyən bütün izləyicilərə salamlayıram. Quzanlıdan bir xanım gəlmişdi, zob xəstəliyindən əziyyət çəkirdi. Xanım deyəndə bacımın baldızı idi. Gəl. İnanın ki, bu gözəl gözəl... Elə bacım gətirmiş, gözəl qızım Samirə xanım da salamlayıb. Bacım aparmışdı, çox xəstəxanalara apardılar. Bir dedə əməliyyat eləyək, bir dedə eləməyək, nə bilim. Nəsə, bu qız o qədər arıqlamışdı, olmuşdu çöp. Anında ola, mən bir dəfə evdən, belə daha doğrusu işdən evə getdim. Bu divanda uzanmışdı bizdə, evə gördüm. Bacıma deyirəm, bu valla skelet qalıb, bu ölər eləyər. Sonra belə, bunu mütləq təcili həkimə. Əməliyyat da eləmirdilər ki, çox zəifləyib. Seyfəddin doktorun yanına gətirdim, daha doğrusu bacım apardı. Müalicə götürdülər. Doktor, nə qədər müalicə götürdülər onlar? 15 gün. Tağım əlim, sonra getdim o qızı gördüm. Elə bil ki, o 40 kilo olan qız olub 80 kilo, 90 kilo. Ailə qurdu, ailə qurubunda Türkiyədə yaşayır. Allah xoşbəxt eləsin. Hə, o qədər belə ətə qana gəldi ki, skelet idi təsəvvür elə. Əvvəl də elə deyildi, burası arıqlamışdı, arıqlamışdı. Bu zob da elə zəhrim ardaxı, üzün gözün tük basmışdı. Çox gözəl qız idi, yəni gözləri belə dəmbəlib çıxırdı yerindən. Damarları görsənirdi, dərisi qapqara olmuşdu. Onda laf zəhərlisindən elə... Hədə qurbağa ilə müalicə möhtəşəm effekt verdi oldu. Qurbağa və məlhəmlər... Tamaşaçı zəng vurubdu, hardan? Qusardan? Hə, qusardan zəng vurubdu, tamam, yaxşı qoşa. Mədəmdə ağrılar var, indi danışa bilmədsiz, sualın Orxana demişdi. Təbii üsullarla... Doktor müalicə eləyə bilirmi və yaxud evdə neyiniyim? Eləyirik müalicə, mədənin bağırsağı, mən hər zaman deyirəm, biri 12 barmaq bağırsaqda daşlaşmış yaradan başqa bütün növ yaraları iğnəsiz və dərmansız, qastrit, eroziya, yara sağaldırıq təbii vasitələrlə. Ev şəraitində mütləq aydınlaşmalıdır sizdə turşuluq çoxdurmu, azdırmı? Turşuluq çoxdursa kartof şirəsi qəbul edirsiniz, turşuluq azdırsa kələm şirəsi qəbul edirsiniz və tez nəticə almaq istəyirsinizsə, köp var, qazın var, o zaman soda həll edirsiniz, çay sodası, bir çay qaşığı götürürsünüz, onu tökürsünüz stəkana, stəkanda
acı kaynar su az miqdar. Həllidəndən sonra, tam həllidəndən sonra üstünə normal yəni otaq temperaturunda su əlavə edib qəbul edə bilərsiniz. Tez köpüğünüz gedəcək. Və yaxud raziyana toxumu, şüyüt toxumu dəmləyib içirsiniz, o da kömək eləyir. Yəni, bir mənalı şəkildə pomidor, turşu, yağlı, qızartma yemək olmaz. Tərlan xanım Daşkəsən rayonundan zəng vurubdu. Alo! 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 Tərlan xanım danışaq da, olar mı danışaq? Televizorun səsini alın. Televizorun səsini alın. Gözəl Daşkəsənimizdən zəng vurmuşsunuz. Salam, salam. Necəsiz? Nə var, nə yox? Çox sağ ol, çox sağ ol. Allah razı olsun. Təşəkkür edirəm. Nə idi şikayətiniz? Mən yoldaşımın, bir də özümün. Bax, gözədim həkim danışır. Onun beynini dəyəhat, o nə danışır, hamısı bizdə var. Nəsən onun qəbuluna gələ bilərik? Çox sadəcə, bu nömrələr mənim telefon nömrələrimdir. Aşağıda görürsünüz. 055-250-1080 050-635-0422 070-236-1111 Zəng eləyirsiniz, axşam saat 8-dən sonra saat 12-ə kimi. Mənlə əlaqə saxlayırsınız, günü deyirsiniz. Mən sizə saatı və ünvanı deyirəm. Çox rahat şəkildə görüşürük. Həzəslanlı metrosunun düz arxa çıxacağından 50 metrdir, görünür oradan. Ancaq günü mənə deyin ki, mən birdən burada olmaram, birdən harada olaram, mən mütləq əlaqə Əslində, telefon nömrəsini görürsünüz, bax, o nömrə ilə əlaqə saxlayın, doktorun o nömrələrdə WhatsApp-ı da var da. Samir bəy bir yaxşı şey dedi o günü, yaza bilmirsən, Bax, telefonu belə götürün, bir dənə belə şəkilini çəkin, televizordan və salam. Mən hər şeyin şəkilini çəkirəm. Şəkilini çəkə saxlayıram və lazımlı yerləri göndərəm. Alo! Valla, şəkilini çəkirəm. Bir də görürsəm, kimdə onu yazan? Şək şəkilini çəkirəm hazır vəziyyətdə. Gözəl. Yazanı bir də görürsən, əlində əsasın olmur. Amma çəkib göstərəndə görürsən ki, nə var, nə yox. Sujetimizi izləyək. Alo! Sujetimizi izləyək, sonra alo deyərik tamaşaçımıza. Özünüzü təqdim edin, zəhmət olmasa. Mən İradə Əbilova, Bakı şəhərində yaşayıram. Çox uzun zamandır oynaqlarımdan çox əziyyət çəkirdim. Çox həkimlərə, iynə, dərman, bütün müalicələr eləmişəm. Amma ki, o qədər effekt görürdüm, düzdür. Yaxşı olurdu müalicə nisbətən. Amma bir müddətdən sonra yenə həmin. Sonralar bu əri ilə müalicə, zəli ilə müalicə ilə maraqlandım. Düzə əvvəl çox o qədər də inanmadım. Fikirləşdim ki, yox, arı dərmanlar olan yerdə arı zəli neyə bilər? Amma bir günlərin bir gündə qərar verdim ki, yox, bunu mən mütləq istifadə edeyim, məşğul olum. Və gəldim bura, doktor Seyfəddinin klinikasına gəldim. Və haradasa hələ müalicə yarım çıxdı. Haradasa bir 10 gündür mən gəlib gedirəm. Amma çox böyük effekti var dizlərimdə. Axsiya-axsiya yeriyirdim oynaqlarımda. Hər dəfə yeriyəndə də adımı atdıqca ağrı hiss eləyirdim. İndi bu 10 dəfə ərzində cəmi, hələ yenə də deyirəm, müalicə axıracan qurtarmayıb. Mən çox özümü çox yaxşı hiss eləyirəm, adımlarım çox gözəlləşib, ağrılar qətiyyən yoxdur. Hətta axsamıram. Çox yaxşı. Mənim oynaqlarımda çox yaxşı effekt var, müalicə var, müalicə çox gözəl gedir. Arı vurulmaqla zəlli götürdüm, arı götürdüm, həddindən artıq razıyam. Bədə xanımın yeri gəlmiş ki, sənəti həkimdir və əgər bir həkim bizim haqqımızda aldığı müalicədən sonra bu qiyməti verirsə, çox sevinirik və Bədə xanıma onun şəxsində bütün xəstələrimizə şəfa diləyirik və təşəkkür edirik. Çox sağ olun, Bədə xanım. Siz sağ olun, doktor. Yaxşı ki, varsınız. Yaxşı ki, Seyfəddin klinikası var. Çox xeyir gördüm. Çox dizlərimin ağrıları getdi. Çox razıyam. Var olun. Siz var olun. Çox sağ olun. Sağ olun.
Davam edirik. Mən Seyfəddin doktordan sonra sujeti təqdim edəndə xəstələrimizin razılığı da təqdim edəndə soruşuram ki, doktor, necədir vəziyyətə xəstənin? Deyir Samir, o qədər rahatlaşdı, ayağındakı şişkinliklər aradan qalxdı. İnanın səmimiyyətimə çox sevinirəm. Bax, bu cür... Özü də həkimdir. Həm də terapevtdir. Həkim terapevtdir. Və öz demişəm, deyir, nəsə deyir, belə bil, Allah beynimə saldı, gedi, nə qədər, bugün nə qədər iynə dərman olar. Və gəldi, özdə, indi biz həmişə nöqtələrlə gedir, bu dedi, yox, mənim dizlərimi, sən qoy, mən dözəcəm, mənim dizlərimə nə qədər. Və ikinci gün dedi ki, mənim ayaqlarım düzəldi, dizlərim düzəldi. 10 gün aldı, şükürlər olsun, min şükürlər, salam deyir. Qusardan zəngimiz var, qəbul eləyək, alo. Salam, necəsiniz? Nə var, nə yox? Sizin Daşkəsən rayonunun Xoşbulaqdan zəngidir. Daşkəsən rayonunun, aha. Xoşbulaqdan zəngidir. Xoşbulaqdan. Tamam, eşidirik sizi. Üzürlü sayın, rejissorumuz mənə dedi ki, Qusardan zəng vurmuşsunuz. Daşkəsən. Çox sağ olun. Nə idi şikayətiniz? Sağ ol, var ol. Şikayətiniz var mı? Doktoru görürüm deyir, xəstəliyim gedir. Var ol, böyrəniz var olsun qardaş, Allah sizi qorusun. Allah qorusun. Xoşbulaq Azərbaycanın ən gözəl nöqtələrini. Olmuşam, orada. Mən də olmuşam, orada. Qulaq sarsalar gedərdik. Bizim uşaqlığımız, Samir bəy, bizim orada zinciri var da yuxarı dağlara, oraya gedirsən bir aydan sonra o çobanların uşaqları, oraya çıxanlar yanaqları qıpqırmızı alma kimi oksigenin təsirinə və düşürlər. Biz də gedirdik aşağıda, o xoşbulaqda qalırdı, çadır qururduq o vaxtı. Mənim yadımda, laf körp olanda məni, bax həmin sinətev xalam, atın xurcununa, xurcun deyirlər də, atın belinə, məni körpə kimi xurcuna qoymuşdular ki, yıxılmayım, tüşmüyüm, heç nə eləməyim. O xoşbulaqda keçən anlar heç vaxt yadımdan çıxmaz. Bu qədər gözəl. Bilirəm, mən də olmuşam. İnsanlar da gözəldir. Çox gözəldir, çox mehriban, istiqanlı. Mən də olmuşam. Aşıq familə ilə getmişik. Çox sevirəm. Mənim heçən Daşkəsəni çox sevirəm. Daşkəsən bir gözəlliklər diyarıdır. İsmail müəllim var orada, Qutçular kəndindən. Həslən Kəlbəcərdəndirlər, ancaq Qutçular indi oradadırlar. Gözəl insanlardır. Neçə Azərbaycanımızın... illər, Samir bəy, xanımını mən Tovuzda işləyirdim onda. Neçə illərdir, qan təzyiqi aparat ölçmürdü. Gətirirdilər, müalicə edirdim Tovuzda. Sonra mən Bakıya gələndən sonra da bura gəldilər. Oğlanları maşallah, indi biri elə hərbidədir, hərbi çağırışlardır, burada Bakıda işləyir. Yox, Beyləqanda. Sağlığı yaxşıdır indi. Ya yaşayırlar, gör neçə illərdir. Ay, maşallah olsun. Yenə tamaşaçımız var. Tağım əlim, heç bir gün Ağcabədədən zəng gəlməyib. Gəlməyib. Alo. Alo. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Hardan zəng vurmuşsunuz? Qusardan. Qusardan. Nə idi şikayətiniz? Sualım var. Birinci sizi salamlayıram. Seyfət günə kimi də salamlayıram. Hələ hükümə salam. Sualım. Sualım deyəndə ən məsləhəti, mənim sualım Beyfəddin həkimə, nə vaxt mənim üçün vaxta yenəcəkdir. Mədəmdə yaratdır bir ştantı diametri ki, milli yarım dərinlik olan. Üç dəfə bu şey, Mürahmət mədəyə yox deyir. İndi bəzi deymanlar yazılı bir dizisi görəndə, bizim neşəndir, sizin yanılır. Çox sağ olun sualınıza görə. Ümumiyyətlə, mən bütün izləyicilərimizə deyirəm, bütün xəstələrimizə deyirəm, problemi olan adamlarımıza deyirəm. Həkimə, misalı sizdən çox-çox uzaq. Yəni, mən sizi başa düşdüm bir aqil insan kimi. Gələcək, siz baxacam. Ancaq elə sizin sualınızdan istifadə edib insanlara deyirəm ki, mənim bağırsağımda yara var və yaxud da ki, ağrı var və yaxud nə isə var. Məni müalicə edə bilərsən, məni boynuna götürə bilərsən. Bu, elə bil ki, Molla Nəsrəddinin dövründə quşun quyruğunu göstərmək ki, bu nə quşudur? Bunu elə şey olarmı həkim onu müayinə eləmədən, onun xarakterini bilmədən,
bəlkə Allah eləmək birində xərçək mənşəlidir, birində xoş xasiyyəlidir, birində palibdir, birində nə bilim eroziyadır. Onu yoxlamadan həkimi, demək ki, həkim, mən müalicə elə bilərsəm, ola bilər mən səhv eləyirəm, səhv eləsəm, üzr hesab edirəm. Tamam. Ancaq belə olmalıdır, həkim yoxlamalıdır, diagnozu dəqiqləşdirməlidir Samir bəy. Sonra müalicə eləməlidir. Sonra müalicə eləməlidir. Tamam, Tağım Əlim, gəlin sizdən bir ifa təqdim edək. İfanın ardınca mən burada məcunlar gördüm. Həmişə unuduram, ağzımız qızışır, söhbətə tamaşaçılar çox zəng vurur. Danışacağım, amma sizin ifanızı təqdim eləməliyik, onun vaxtıdır. Gülümse.
sensiz, ah, gülüm sensiz, ah, canım sensiz, yarım sensiz, gülüm sensiz, canım sensiz. Teşekkürler. Tamam, Bülbül'ün ipi aslında olup da bir ilk defa. Bəli, bu iki büyük dahi Şair Nizaminin ve büyük bəstəkarımız Miraj Beyundu. Bəli, bilirəm Miraj Beyundu. Bir Bülbül oxuyub, Müslüm oxuyub. Müslüm Muqam Evdə oxuyub. Bəli, çok güzel ifa edirlər. Bunlara kulak asandan sonra ben de karara geldim ki, bir ben de müraciət edeyim. Çok müğənnilər oxuyub. İndi ne cür alınıb onu tamaşaçılar? Artık onu tamam, ben çok beğendim. Tamaşaçılarımız da güzeldi, çok güzel. Demek ki burada bizim müəyyən məcunlarımız var. Yataq yaralarından əziyyət çəkən, o yataqda olan xəstələr ki var, onların yanları açılır, ayaqları açılır, yara olur da. Bundan başqa bütün növ yaralarda? Bundan başqa bütün növ yaralarda. Çox güzel effekti var bunun. Məlhəmimiz. Alıb istifadə eləyə bilərsiniz, əziz tamaşaçılarımız. Bu məcunların heç birisi apteklərdə satılmır. Bunlar xüsusi məcunlardır. Bu məcunları Seyfəddin özü şəxsən öz tibbi heyəti ilə hazırlayır. Sonra bizim burada sədəf xəstəliyindən əziyyət çəkən izləyicilərimiz üçün bir məcunumuz var. Dəmirov. Bütün növləri. Dəmirovun bütün növləri, saçın dibində, ayaqda, bədəndə, bu dislək nahiyələrində, ümumiyyətlə, harada Dəmirov varsa, pullu Dəmirov, pulsuz Dəmirov, heç fərqi yoxdur. Bax, onlar üçün də bizim burada... Hə? Və bunların hamısı bitki tərkiblidir, dərman vasitələri deyil, heç bir yerdə satışda deyil. Bunların... Mən dönə-dönə vurğulamaq istəyirəm ki, əziz tamaşaçılarımız, bunların hamısı hazırlanan məcunlardılar. Daha sonra burada mən gördüm ekzema. Ekzema. Dəri xəstəliyi. Nə xəstəliyi? Dəri xəstəliyi. Hə, dəri xəstəliyi də. O dəridə səpkilər, sulanır belə dəri. Bax, o xəstələr üçün də bu da çox gözəl effektlidir. Sonra bizim burada... Yenə immuniteti qaldırmaq üçün insanda cinsi həvəs yaradan, cinsi güc artıran, sonsuzluğu aradan qaldıran daha bir məcunumuz var. Bilirsiniz ki, 15 gündən bir çay qaşığı Seyfəddin doktor tövsiyə eləyir. Bu üzdəki ləkələri və genə xəstəliyi ki var, onu müalicə etmək üçün bizim burada çox gözəl azonzetimiz var. Mütləq bundan da istifadə eləyə bilərsiniz. Qulaqdakı səsküyü aradan qaldırmaq üçün, qulaqdakı səsküyü, yaddaş bozğunluğunu altın aradan damlamızı. Qaldırmaq üçün doktor bizim altın üçün... Altın damla. Altın damla. Bəli, altın damlamız var burada. Həm baş gicəllənməni, həm yaddaşı, həm yuxusudur aradan qaldırmaq. Və belə deyək də, qaraciyyəri təmizləmək üçün də bizim xüsusi bir... Format plus var, format plus. Həm menstrual sikil qaydiyyəsi allay baş pozğunluğunu, həm qaraciyərin... Qana bağlı məsələlərdə. Bəli, həm immuniteti qaldırır, həm xərçəng hüceyrələrini məhv eləyir, həm oynaq xəstələrində vəzsizdir. Çox gözəldir Samir bəy. Tamam. Doktor, biz şifahi məlumata ayrılmalıyıq. Hörmətli tamaşaçılarımız, İstanbul senator kombiləri pulsuz çatdırır, pulsuz quraşdırır. Əgər hələ də evinizdə kombi sistemi quraşdırılmayıbsa, elə bu dəqiqə aşağıda gördüyünüz, inşallah görəcəksiniz. Bəli, bax bu nömrələrlə əlaqə saxlayın. Deməli, buyurun gəlin mağazamıza, evinizə nə lazımdırsa, kombi, radiator, hamam aksesuarları alın, aparın, ayda şəxsən mağazanın şəxsi hesabına 40 manat ödəniş ödəyəcəksiniz. Rayonlara, kəndlərə, qəsəbələrə
çatdırılma pulsuzdur. İzləyək şifahi məlumatımızı. Bu arada xatırladıram ki, Milan VIP Hospitalın Silk Plaster Maye aboylarının, Dr. Seyfəddin Klinikasının, Agromal Özbəkistan məhsullarının, Patron Günəbaxan Tumlarının, Globus Xaricdə Təhsil Şirkətinin, İstanbul Senator Kombi və Radiatorların sponsorluqları ilə hal-hazırda bizi izləyirsiniz. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milan VIP Hospitalda. Milan VIP Hospitalda istənilən xəstəliklərinizi müalicə və müayinə etdirə bilərsiniz. Milan VIP Hospitalında robot test müayinəsi var ki, Azərbaycanda bu test müayinəsinin analoqu yoxdur. Xüsusi sponsorumuz Silk Plaster Maya aboylarıdır. Əgər evlərinizin divarlarında nəm, rütubət varsa, hörmətli bizi izləyən tamaşaçılarımız kağız aboylardan istifadə etməyin. Maya aboylardan istifadə edin. Maya aboylarının da ən mükəmməli Silk Plaster'da. Agromal Özbəkistan məhsulları da sponsorlarımız sırasındadır. Ölkəmizdə çəki ilə satıla biləcək yeganə mağazalar şəbəkəsidir ki, siz paltarları ədədlə deyil, çəki ilə tərəzi qoyaraq alırsınız. Növbəti sponsorumuz dadlı ləzzətli Patron Günəbaxan tumlarıdır. Ölkəmizin ən dadlı, ən ləzzətli Günəbaxan tumları Patron Günəbaxan tumlarıdır. Yerli məhsulumuzdur. Tərtər bölgəsində yetişdirilir. Mütləq marketlərə gedəndə Patron alın, Patron dadın. Övladlarınız Azərbaycanda ali məktəbə sənət verib, uğursuz nəticə əldə ediblərsə, buna görə üzülməyin. Globus Xaricdə Təhsil Şirkəti övladlarınızın xarici ölkələrdə təhsilini təşkil edir. Xüsusilə Türkiyədə qiyabi və əyani şəkildə təhsil almaq istəyirsinizsə, əlaqə nömrələrimizi sizə təqdim edirik. Təbii üsullarla müalicə etdirmək istəyirsinizsə, siz başqa yerə yox, doktor Seyfəddinə müraciət eləməlisiniz. Həzə Aslanov metrosunun çıxışında Xətai rayonunda yerləşir. Dırnaqdan saça qədər istənilən xəstəlikləri siz sadəcə tam təbii üsullarla müalicə etdirib sağlamlığınıza məhz bizim klinikamızda qovuşa bilərsiniz. Davam edirik, əziz tamaşaçılarımız. Seyfəddin doktorun klinikasında bilməyənlər bilsinlər, Həzə Aslanov metrosunun çıxışı çox, çox asan bir yerdədir. Deməli, söhbət Xətai rayonundan gedir. Çıxanda görəcəksiniz, düz bir binanın altındadır, çox rahat bir yerdədir. Gedin, müayinə, müalicə olunun. Nəsə, əlavəniz var idi, çünki yekunlaşmaq istəyirəm. Mən də elə yenə də bir qardaşımız, dostumuz İlqar gəlib. İlqar Əsədov Cəlilabaddan olan Volqaqradda yaşayan Bakıdadır. İndi Cəlilabaddadır indi. İnşallah gələndə bir görüşərik. Xoş gəlibsən yurduna qardaş deyirəm. Və baxır bizə, salam göndərir, təşəkkür edirəm. Və bizə də bir fizioterapi aparatı alıb gətirib, təşəkkür edirəm qardaşım. Yaqub Mehtoğlu'na Şorsuldan təşəkkür edirəm əziz dostuma. Gülafət xanıma Yozqatdan təşəkkür edirəm. Dəşik paylaşdığı üçün yenə də Vüqar bəyəm, fanatıma təşəkkür edirəm, əziyyət çəkirsən. Gürcüstandan Dr. Seyfəddin Əsəd fanatı, gözəl qızıma təşəkkür edirəm paylaşdıqları üçün. Aksafadan Şamil Balcanova təşəkkür edirəm. Tovuzdan Çimnaz doktora təşəkkür edirəm. Bakıdan Sinət Elməlliyə təşəkkür edirəm. Və eyni zamanda təbii ki, bu gözəl şəraiti yaratdığın üçün gözəl teleaparıcımız dəyəri bacıma oğlu Samir bəyə təşəkkür edirəm və bu gözəl səsinlə ruhumuzu oxşadığı üçün qardaşım var ol deyirəm. Tağ müəllim, nə yaxşı varsınız. Və izləyicilərimizə təşəkkür edirəm. Bu operatorlarımıza, rejissorlarımıza təşəkkür edirəm. Və sonda izləyicilərimizə deyirəm ki, gününüz uğurlu, xoş olsun, uzunuz bol olsun, Allaha verdiyim bir sağlam və mənalı yaşayın. Tamam, təşəkkür, doktor. Tağ müəllim, gəlin, ifanızı təqdim edək. Tamaşaçılarımızın istəyi ilə bu mahnını Orxan hazırlayıb. Əmi qızı, əmi oğlu, ardınca reklamlardır. Daha sonra qonaqlarımız burada olmayacaq, mən sizdən görüşəcəm.
kızı, əmin kızı mənimsə, mən səni bəyənmişəm. Əmin kızı mənimsə, mən səni bəyənmişəm. Sənsiz qərarım tutmaz, sənsiz qərarım tutmaz. Səvrimin qərarısan, səvrimin qərarısan, səvrimin qərarısan, səvrimin qərarısan. El bilir alem bilir, el bilir alem bilir. Yürek bilir damar bilir kan bilir. Yürek bilir damar bilir kan bilir.
bilir, damar bilir, kan bilir. Tabi bilirik, əziz tamaşaçılarımız, artıq yaxınlaşmağın vaxtı vədəsidir. Bir daha xatırlatmaq istəyirəm ki, Milan VIP Hospitalın baş sponsorluğu Doktor Seyfəddin Klinikasının Agromal Özbəyistan məhsullarının, bundan əlavə Patron Günəbaxan Tumlarının, İstanbul Senator Kombilərinin, Globus Xaricdə Təhsil Şirkətinin və əlbəttə Silik Plaster Maya aboylarının sponsorluqları ilə siz bu günləri bizi izlədiniz. Doktorumuzu axtaran, arayanlar varsa, onlar mütləq getsinlər. Təbii ki, Seyfəddin Əsədin çalışdığı Doktor Seyfəddin Klinikasına. Mən amma sabahları inşallah sizdən görüşə gələcəm. Özünüzə yaxşı baxın.